YouTube kanalımıza abone olun. Siyazende gənc tanışı tərəfindən bıçaqlanıb. Reportun Şimal Bürosunun xəbərinə görə gecə saatlarında rayon sakini 2006-cı təvəllüdlü Aslan Eşənoğlu Novruzov aralarında yaranmış münaqişə zəminində sinif yoldaşı tərəfindən bıçaqlanıb. Qarın nahiyəsindən bıçaq xəsarəti alan Novruzov Xaçmaz Mərkəzi rayon xəstəxanasına yerləşdirilib. Hadisəni törədənin kimliyinin təyin edilməsi istiqamətində istintak tədbirləri aparılır. Faktla bağlı araşdırma başlanılıb.